müştərilər, sizə gözəl bir dənə mənzil çıxartdım satışa. Xırdalan şəhərində 5 nömrəli məktəbə yaxın, prospektə yaxın bir məsafədə yerləşir. Gördüyünüz kimi bura dəhliz hissəsidir, istipoldur. Bahalı materiallardan istifadə olunub dəyərli müştərilər. Bax belə dəhliz hissəsini sizə göstərdim. Görün nə gözəl evdir. Allah hamıya gözəl ev nəsib eləsin. Kupçalıdır, ipotekaya yararlıdır, 55 kvadratdır. Qiymətini indidən deyəcəm sizə. Tam video axıra qədər qulaq asın. Dəyərli müştərilər, qiymət 111 min manatdır dəyərli müştərilər. Və burada bizim sanitar qovşağı hamam otağı ilə bir yerdə. Bax gözəlliyə baxın. Gözəl təmir eləyiblər. Şəxsi evdir. Təmirin özü eləyib özü üçün. Və burada da mətbəxdir. Mətbəxdə də yığılıb, təzədir hər şey. Bax, bax, tam. Mətbəxin genişliyini göstərdim sizə. Kombisinə qədər hər bir şey təzədir. Və burada tam sizə təqdim edeyim. Və burada qoyulub bax, paltar yuyan yeri, xaladelnik yeri. Dəyərli müştərilər, kombisini də gördünüz. Və burası da istipoldur. Remontu çox ideal remontdur. Və burada bax tam sizə otağın birini də göstərdim. Bura 3 otağa düzəlmədir. Kim istəsə qanuni 2 otaq kimi də eləyə bilər. Amma 3 otaq kimi təyin olunub. 55 kvadrat 111 min manat. Və burada da geniş bir otağımız. Təzə ailə üçün çox gözəl evdir. Mərtəbəsi idealdır. İkinci mərtəbədir. Lifti var, qazı, su, işığı, yaşayışlı apartmandır. Dəyərli müştərilər. Tam prospekt yolunun qırağı 5 nömrəli məktəbə yaxın bir məsafədə dəyərli müştərilər. Vaxtınıza görə təşəkkürlər. Səhifədə nömrəmiz var. Əlaqə saxlaya bilərsiniz. Bəyənməyi unutmayın. Sağ olun.